Bu necə olur vilayət eyvazı? Bakı şəhər baş polis idarəsində ayın 24-ü mənə qərar çıxarılan günü mənə cinayət işi axtarış verilir. Məni dindirilməyə, məndən izahat alınmaya, mənə qarşı cinayət işi qaldırılır. Bu necə olur? Kimsə gəlib desə ki, Maqsud getdi oyunları filan kəsi öldürdü. Deməli, mən cinayət görəm. Görün, indi siz nələrə əl atırsınız? Biz Koreyada mı yaşayırıq? Biz diktatura əsarət altında yaşayırıq. Nə vaxta kimi bizim düz ola sözümüzü deyə-deyə, gözümüzü qorxa altında, gözümüzü qıtmağa qoymayacaqsınız ki, birdən nəsə eləyərlər. Bu nə vaxta kimi budur demokratiya, budur söz azadlığı. Mən gedəndə, o Azərbaycandan inciyib gedəndə 3 ay bundan qabaq, Həsənov var idi, Əli Həsənov. Allah başına daş saldı. İndi amma gör, bugün sabah Allah onun başına elə bəlalar götürəcək. Evləri çox yıxıb o. Mənə oğlu vasitəsilə, Xəzər televiziya vasitəsilə dedilər ki, mən 200 adamın qızılını götürüb qaçmışam. Elə bir cinayət açdılar işi. Necə olur bu? Həmin günü mənə axtarış vermədilər. Necə olur ki, bir dənə şikayətçi olmadı. Mən səhvimi başa düşəndən sonra çıxdım, mən xalqımdan üzr istədim. Mən xalqın əksinə gedmişdim. Mən tövbə eləyib, əlimi Qurana basıb üzr istədim və göydə Allah, yerdə xalq dedim. Bu necə olur? Düzgünlük deyəndən sonra ayın 24-ü mənə cinayət işi açılır. Özə nə cinayət işi? Təzə, 20 gündə elə. Nə cinayət işi? 3 il bundan qabaq Yasamal rayon məhkəməsində və Yasamal polis idarəsində həmin işə baxılıb və mənim xeyrimə qərar verilib. Axtarıb onu tapdınız. Məndən şikayət edən və vaxtı ki, mən utduğum iş yaxın dostum olub. Kərimov İlhan, qəbiləli, köhnə gömlü işçisi. Mən səndən incimirəm. Və mənim əksimə yazdığım izahatlardan vallahi incimirəm Kərimov. Çünki səni məcbur ediblər. Yaxşı kişisən, amma qorxaq olma. Dostu, yenə səndən incimirəm. Buna qayıtmaq istəmirəm. Biz belə çıxır ki, Azərbaycanda Şimali Koreya həyatı keçirilir. Gözəl. Mən niyə görə bunu çıxış elədim? Ayın 27-si mənim 51 yaşım tamam olur. Mənim oğlum, böyüğünün Allah bütün cəmi bütün balaları Allah xoşbaxt eləsin, gözü yolda qoymasın. Mənim böyük oğlumun 8, kiçik oğlumun 4 yaşı var. Mənə deyir, papa Hasan gələcəksən. Mən söz tapa bilmədim. Görün, məni kimi nə qədər papalar var qorxudan Azərbaycana gələ bilmir. Bilirsiniz nəyə görə? O qorxudan yox. Şərlənməkdən qorxuruq. İlham edin. Bəlkə də sizin nəvəviz mənim oğlumdan böyüdür. Siz evə gedir, uşağınızla, nəvəvizlə oynayırsınız. Mənim oğlanlarımdan və məni kimlərinin qaçaq düşən Rusiyaya, Ukraynaya, Qazaxıstan, Kirgistan, bütün dünyanın qaçaq düşən düzgünlüyü Azərbaycanda tapmayıb, başqa dövlətlərə qaçaq düşən insanların balaları ilə, nəvələri ilə kim oynayır? Mən bugün oğluma söz deyə bilmədim. Mən bilirəm ki, məni bu gün sabah götürəcəklər. Mən Elvindən artıq döyüləm. Mən Elvin kimi oğlanlardan, söz deyən oğlanlardan artıq döyüləm. Yəqin tutulacaq, ta ki, xalq yolunda tutulum. Mən bugün onlara zəng elədim ki, ay mənim bacılarım və bir qardaşım, gedin məndən imtina ərizəsi yazın. Mən əqidəmdən dönməyəcəm. Məni öldürsünlər gərək. Mən əqidəmdən dönməyəcəm. Çünki mənə görə sizə əziyyət verəcəklər. Məndən imtina eləyin. Mənim bu çıxışlarım ancaq buna doğru gedir. Mən düzəm. Allahım bilir ki, mən düzəm. Və üzümü tuturam bu söyüş yazanlara mənə. Tövbə qapısı həmişə açıqdır Allah Taala deyib. Ölməyə və bir gündə qalmış olsa, sən tövbə elə sonra. Günahlarımı bağışlayır. İkinci kərəm onun üstə gedmək, həmin onun üstə gedən adama günahdır. Mən axı tövbə elədim ki, mən xalqıma tərəfəm. Siz bezmədiniz mənə bu. Özə mən tövbə eləyib, Qurana basıb, əlimi Qurana bastım dedim. Siz yorulmadınız mı? Siz bezmədiniz mi mənə bu tövbə eləyib, xalqıma tərəf, göydə Allahım, yerdə xalqım gəlinə sürə mənə bu söhüşlə komitlər yazmaqdan. Siz bunlardan bezmədiniz. Allahdan qorxmursunuz. Mən sizlə razıyam. Ramiz Mehdiyev kimi, Eldar Mahmudov kimi, Ramiz Mehdiyevlər kimi, bu məmurlar kimi onlara tövbə düşmür. Onlara düşmür qətiyyən. Onlar evlər yıxırlar, qanlar içirlər.
mən neynəmişəm? Mən bircə gələn plakatla kağız qaldırmışam. Axı, mən tövbə eləyib xalqıma tərəf keçdim. Dedim, mən düz eləməmişəm, səhv eləmişəm. Yığışdırın bu söhüş ilə komet yazanlar. Bəlkə də məndə olan ürək, məndə olan xalqa sevgi sizlər qədər yoxdur. Siz öyrənmişsiniz söhüşlə, təqqirlə, gizlincə yazmağa. Və sonda üzümü tuturam bu videonu izləyənlərə. Əziz xalqım, məni gecəsiz tutacaqlar, mənə axtarış veriblər. Məni gərək öldürsünlər, məni gərək tikə-tikə eləsinlər ki, mən bu əqidədən dönüm. Tövbə çətindir, ağır şeydir. Mən Elvin İsayevin sonda bir çıxışına uğraşmışdım, Allah onun qapısını açsın. Demişdi, birdən məni çıxardı, nəsə danışdırarlar, mənə inanmayın. Mənim ürəyim sizləndir. Mən onun o çıxışını indi təkrar edirəm. Əziz Azərbaycan xalqım, sizlərə qurban olun. Əgər mən tutularamsa, məni aparıb, su çizdirərlər, çay çizdirərlər, nə çıxıb, əks danışaramsa, mənə inanmayın.